Altıncı dərsim praktiki tapşırıqları ilə tanış olaq. Tapşırıq 1. Belə bir cədvəlimiz var və cədvəlimizdə yazılımış funksiya kombinasiyaları bizə işçinin işə başlama və işdən çıxış tarixinə əsasən onun stajına və yelkin stajına hesablayıb verməlidir. Baxın. Bir işçi 19.03 2001 tarixində daxil olub. 30.06.2003 tarixində işdən azad olub. Uyğun olaraq bu tarix Mhm. Və son olaraq 14.11.2010 tarixində işə qəbul olub və 19.02.2018 tarixində işdən azad olub. Baxın. Hər tarixə uyğun olaraq gəlib, işə qəbul və işdən azad tarixinə görə ili, ayı, günü göstərdi aradakı fərqi. Və uyğun olaraq digərlərində də əyni əməliyyatı icra elədi. Və sonda yekun bölməsində gəlib mənə yekun cəmi göstərmiş oldu. Baxın. Əgər mən diqqət eləsəm görərəm, məsəl üçün il hissəsində yekun olaraq 16 yazılıbdı. Amma mən gəlib ə, ümumi cəmmimə baxsam, baxın, görərəm ki, ümumi cəmim 15 ildir. Deməli belə qənaətə gəlirəm ki, uyğun olaraq gün, ay sayı standartdan artıq olduqda cünü ayın üzərinə, ayı isə ilin üzərinə əlavə edir. Məsələn, baxın. Ay hissəsinə baxsam görərəm ki, məndə ay hissəsində ə, toplamda cəmi 16 ay var, amma gəlib bura 5-ə yazıb. Deməli, həmin ə, standartı kəssiyinə görə ilin üzərinə əlavə edir. Digər məsələ. Ə, mən baxsam görərəm ki, burdan tarixləri sildiyim zaman, baxın, burdan sıra nömrələri gedir. Hər hansı bir tarix əlavə edən kimi, həmin sıra nömrəsi avtomatik Orda PD olmuş olur. Və uyğun olaraq ə, sıra nömrəsi addızlı şəkildə düzülməlidir. Növbəti məsələ odur ki, mənim ə, belə deyəsə istəc müddətini hesablayacaq ə, şəxs yalnız və yalnız işə başlama və işdə ə, işdən çıxış tarixi hissələsinə müdaxilə eləyə bilər. Yəni adam gəlib heç bir şəkildə bu hissələrə müdaxilə eləyə bilməz və hətta digər hissələrin heç birinə müdaxilə eləyə bilməz. Sonuncu məsələ odur ki, Bu hissələrdə funksiyaların olmağına baxmayaraq, mən formula barədə baxıram ki, heç bir funksiya görsənmir. Yəni bu hissə müdaxilə olmaz və bu hissədəki funksiyalar görünməməlidir. Yalnız və yalnız müdaxilə işə başlama və işdən çıxış tarixinə olmalıdır. Tapşırıq 2. Tapşırıq 2-də işçinin sığortalanma tarixi, sığorta müddəti və müqavilənin yenilənmə tarixi deyilən bir məlumatlar var. Baxın. Məsələ nədir? İşçi 26.05.2019 tarixində sığortalanıb və işçinin sığorta müddəti 5 aydır və 5 aydan sonrakı tarixi tapır. Əgər mənim 5 ay sonrakı tarixim, yəni 26.10.2019 tarixi şənbə və ya bazar günüdürsə, mənə həmin günləri yazmır. Ondan əvvəlki cümə gününü yazır. Yəni necə? Mən açdım təqvim cədvəlim və təqvim cədvəlimdə baxıram nəyə? 2019-cu ilin Oktyabr ayının 26-na baxın. Oktyabr ayının 26-sı məndə şənbə gününə düşdüyünə görə qurduğum funksiya kommunəssisi mənə 25 10 2019 nəticəsini verib. Çünki şənbə bazar günləri qeyriş gün olduğuna görə mənə həmin tarixi verə bilməz. Əgər gəlib 27 05 2019 yazsam, yenə 25 qalacaq. Çünki bu tarixdən 5 ay sonrakı tarix, yəni 27 10 2019 tarixi həftənin bazar gününə düşdüyünə görə yenə də ondan əvvəlki cümə günün qaytarmış oldu. Əgər mən bunu 28 05 2019 yazsam, mənə 28 10 2019-a qaytaracaq. Çünki bu tarixdən 5 ay sonrakı tarix, yəni 28 oktyabr 2019 həftənin 1-ci gününə düşdüyünə görə və 1-ci günün iş günü olduğuna görə mənə rahat şəkildə gəlib onu yaza bilər. Dolasıylə ümumi şərtlədə belə deyə bilərlər ki, əgər müqavilənin yenilənmə tarixi şənbə və ya bazar günüdürsə, həmin tarixləri yox, həmin tarixdən əvvəlki cümə gününü gətirib bu hissəyə yazmalıdır.